Webinar var. Hörmətli kolleqalar, hər birinizi Azərbaycan İnfeksion Xəstəlikləri və Klinik Mikrobiologiya Cəmiyyətinin İdarə Heyətinin üzvləri adından salamlayıram. Bu gün biz cəmiyyətimizin təşkil etdiyi silsilə webinarlardan may ayı üçün nəzərdə tutulan ikinci webinara qoşulmuşuq və bu gün bizim çox maraqlı mövzumuz var, maraqlı müzakirələrimiz olacaq. Sizə məruzəçimizi təqdim etmək istəyirəm. Bəlkə də bir çoxlarınız tanıyırsınız artıq. Leyla doktoru. Leyla doktor ixtisasca Türkiyədə ixtisaslaşmış uzman reanimatoloqdur və bizim onunla tanışlığımız hələ pandemiya dövründə React 19 layihəsi çərçivəsində baş tutmuşdu və həmin o komandada ölkəyə gələn və öz xidmətlərini, öz bilik bacarıqlarını ölkədəki həmin o günlərdə çətin vəziyyətdə vətəndaşlardan, xəstələrdən əsirgəməyən həkimlərimizdəndir. Və deyərdim ki, Leyla doktor da ölkəyə qazandıran layihə həmin layihə idi. Daha sonra o təhsilini tamamlamaq üçün geri dönmüşdü. Eləmi doktor? Yəni səhv Elədir, elədir. xatırlamıramsa, Doğru. növbəti gəlişi daha möhtəşəm oldu. O hətta öz həyat yoldaşı, Türkiyə vətəndaşı Sait doktoru da özü ilə bərabər bütün ailəsi e, ölkəyə köçürtməyi bacarmışdı və bununla bağlı da hətta bir sosial şəbəkələrdə onların haqqında bir süjet falan da hazırlanmışdı. Düşünürəm ki, o səbəbdən Leyla doktoru bir çoxlarınız tanıyırsınız və həqiqətən əməkləri çox böyükdür. Hal-hazırda isə artıq 2 ildir, səhv etmirəmsə, Sabunçu Tibb Mərkəzinin bizim Təbib Tabeli böyük xəstəxanalarımızdan olan Sabunçu Tibb Mərkəzinin reanimasiya şöbəsinin müdiri kimi fəaliyyət göstərir və o şöbənin də yenidən qurulmasında, yeni formatda işin orada təşkil olunmasında böyük əməyi olubdu və biz bu belə deyim fəaliyyətlərə ən başlanan günündən şahidlik etmişik. Bu səbəbdən istədim ki, bu ay mənim öhdəmə düşən moderatora olduğum may ayı ərzində iki təqdimatdan birini Leyla doktora təqdim eləyim. Doktorum, buyurun, sizi böyük zövqlə dinləməyə hazırıq biz. Təşəkkür edirəm Nəzrin xanım. Deməli, mənim bugünkü prezentasiyam reanimasiyalarda infeksiyaların idarə olunmasıdır. Və bir uzman reanimatoloq olaraq Azərbaycanda Dövlət Xəstəxanasındakı yəni təcrübəmi paylaşmaq istəyirəm. Çünki bildiyiniz kimi hamımız yəni bilirik maalesef bizim xəstəxanalar daha yenidən qurulur, sistem yenidən oturur. Yəni yenilikləri gətirməyə çalışırıq. Yenilikləri köhnə bizim tibbi personalımıza, kiçik tibb işçilərimizə, tibb bacılarımıza öyrətməyə çalışırıq. Çünki reanimasiyanın belə deyəlim, təməli bizim tibb bacılarımızdan qurulur. Həkimlər öz yerində, amma tibb bacılarımız olmazıdır yəni reanimasiyanın. Ona görə hər zaman ilk öncə mən tibb bacılarımı tərifləyirəm. Çünki həkimlərimiz zaten savadlıdırlar. Amma kiçik tibb işçilərimiz sayı azdır. Say olaraq azdılar. Amma reanimasiya elə bir yerdir ki, biz çox diqqətli xəstələrə nəzarət eləməliyik. Hər zaman xəstələrimiz nəzarətdə olmalıdır, dəqiqə bə dəqiqə. Ona görə də bizim personal hər zaman eğitimli olmalıdır. Ona görə belə bir sunum hazırladım ki, əgər bizim katılımcılar arasında tibb bacılarımız varsa, həkimlərdən başqa, yəni tibb bacılarımız varsa, bəlkə kiçik tibb işçilərimiz varsa, bizim xəstəxanamızda məsələ çox merak edirdi hər kəs ki, doktor nədən danışacaq. Ona görə bir dildə hazırladım. Çox belə heç kimsə yormadan, axşam-axşam böyle aşırı elimdən, aşırı belə yuxu gətirən sunum olmasın belə. Biraz hafiften böyle bir tekrar atalım. Kimisi nəsə unutmuşsa, bəlkə diqqət etmədiyimiz bir nöqtələr var.
Ee, Diğer yani dediğim gibi tip bacılarımız, küçük tip personalımız onlara bəzi nöqtələr çatdırmaq istəyirəm. Onlar da diqqəti bizdə olsun. Əgər qatılanlardan varsa çox sevinərəm. Tabii ki e, mən prezentasiyam bugün Türkçe olacaq. Maalesef Azərbaycan diline yani tibbi Azərbaycan diline çok da malik değilim. Bir de 8 ile yakın Türkiye'de yaşadığım için evde de sürekli Türkçe danıştığımız için ben daha rahat olardı Türkçe anlatmağa. Ona göre izninizle başlayıram. Deməli, e, yoğun bakımda biz enfeksiyonla necə qarşılaşırıq? Tabii ki ilk önce ateşle üz-üzə gəlirik. Ateşle üz-üzə gəldiyimizdə yaygın ve nadir nedenlerimiz var bizim. Nadir, yaygın nedenlerden biri bakterimidir. Kateter ilişkili kan dolaşım enfeksiyonudur. Bu yani ki merkezi kateterden yani bahsedeceğiz biz. Ventilatör ilişkili pnömonilerdi. Bu zaten bize rutinde bu her yerde var ventilatör ilişkili pnömoniler ama Covid döneminden sonra bayağı bir yaygındı bu pnömoniler. Yoğun bakımda çok sık görsenir. Kateter ilişkili idrar yolu enfeksiyonlardı. Bu da yani tam böyle bir pik nöqtəsidir. Çünkü bir sidik kateter taktığımızda, idrar kateteri taktığımızda çoğu insan bilmiyor bunun fesatlarını. Yani gözləmir, düşünmür. O anda daha çok herkes ana xəstəliyə yönəlib düşüncəsi. Fikirlər oradadır. Amma ki kateter yaddan çıxır idrar yolu kateteri. Ondan sonra biz də idrar yolu enfeksiyonla uğraşırıq. Ana xəstəlik kənarda qalır bu səfər. Və təbii ki, cərrahi alanın enfeksiyonudur əməliyyatdan sonra. Burada mühüm nöqtələr odur ki, həm əməliyyat blokunda, necə deyək, əməliyyat odalarında təmizlik, sterilitəyə diqqət edilməsidir və əməliyyatdan sonra xəstəni reanimasiya qəbul etdiyimizdə orada diqqət edəcəyimiz nöqtələr var. Təbii ki, nəinki reanimasiya qəbul etdiyimizdə, həmçinin servisə də, yəni palatalarda qəbul etdiyimizdə xəstəni biz mütləq sterilitəyə diqqət etməliyik. Çünki əməliyyatdan sonra xəstələr çox həssas olurlar. O təmizliyə, sterilitə və doğru düzgün antibiotik yönetimi olmasa bu xəstələr fəsadlaşırlar və bizə reanimasiyaya gəlirlər. Bu səfər də belə deyək də turnover olur. Yəni ki, mən xəstəni verirəm, stabilləşdirirəm əməliyyatdan sonra verirəm palataya. Mən düşünürəm ki, xəstə artıq stabildir. Bir baxıram 3-5 gün, 10 gün, bir həftə xəstə geri dönür mənə. Amma artıq mənə geri döndüyündə daha pis halda gəlir, daha ağır vəziyyətdə gəlir və çoğu zaman da yəni aşırı ağır xəstələr olur, bəziləri həyatlarını kaybedirlər bile. Ona göre bu nöqtələr məncə bu yaygın nedenler həqiqətən də çox yaygındılar. Nadir nedenler zaten de gözden kaçmır burada. Selülitti, divertikulitti, kolanjitten, PM'di. Endokardit nəzərdən qaçan olabilir. Çok nəzərdən qaçır endokardit. Hiç kimse düşünmediği yerde xəstədə endokardit çıxır. Çünkü bəzi xəstələrdə heç kim düşünmür. Bir ekokardiografi eləyim, bir baxım falan genç xəstədə ola bilər. Amma xəstənin endokarditi var. Ee, Abdominal abseler tabii ki cerrahi yerinden sonradır. Menenjittir. Onlar yəni əgər biz cərrahi reanimasiyadan danışırsa, əməliyyatdan sonra da artıq denk gəlir bizə. Nikotin fasitlər, kolitlər falan filan bunlar hamısını yəni ki bir təkrar gibi toplamışam hamısını ki hər kəsin gözünün önündə bulunsun. Bu nadir nədənlər də bəzən bizim gözümüzdən qaçır. Çünki hər kəs yönəlir ana xəstəliyə. Ee, Deməli, bu enfeksiyon dışı ateş nedenlerimiz de var. Enfeksiyon dışı ateş nedenlerimizden önemlileri akolkülüs holisistittir, adrenal yetmemezliktir, postoperatif ateşti, ilaç ateşleridir, pankreatittir, tiroid fırtınasıdır, transfüzyon reaksiyonudur. İnanın mənə ki, yəni ki mən son 2 ilə yaxındır Sabunçu xəstəxanasında çalışıram və aklıma gəlmədiyi yerdə bu ateşin enfeksiyon dışı nedenlerine rast gelmişim defalarca. Çok yani bu arada da bu nedenleri bana yardımcı olan yani üze çıkardan bizim enfeksiyoncu hekimlerimizdi. İsmail doktordu bir de Fidan Hanım'dı sağ olsun her zaman bana yardım eder. E, Çünkü bizim o anda hiç aklımıza gelmir.
Baxırıq xəstədə ateşdir, biz yönəlmişik qarında bir şey axtarırıq, travmatik bir yerdə bir şey axtarırıq, amma adrenalin yetməməzlik hiç aklımıza gəlməz. Yan keçeriz yani bundan. Həmçinin akalküloz, xolesistit gibi. Diğer nedenler de burada zaten yaygın nedenlerdi. Bunu yine özet kimi burada qeyd edirəm ki, hər kəsin gözünün önündə bulunsun. Belki kiminsə aklına, fikrindən qaçırsa bunlar da yani gözükebilir. Malin hipertermi mesela hiç gözlemediğin yerde çıkabilir karşına. Vesaire. Çok burada yormak istemiyorum herkesi. Deməli ateş nədir? Bu da çok bir önemli. Birazcık deməli prezentasiyamı elə hazırlamışam ki, daha çok pratik nöqtələrdən anlatım. Daha çok pratik nöqtələrdən karşılaştım. Tamam, herkes bilir ki ateş nədir? İlk kez ardışık ölçülen 38,3 ateşti. Onu yani kitapta herkes okuyabilir. Temporal arterinin yüksek arter perfüzyon oranına sahip olması nedeniyle e, buradan infrared ışını ile yapılan ölçümlerin gerçek sıcaklık, deməli gerçek sıcaklık biz kor ısısını deyirik. Yani derin iç organın sıcaklığını deyirik. Ve o derin iç organın sıcaklığını ölçerek biz buna ateş diyebilirik. Gerçek ateş diyebilirik. Kimisi mikrofonu açık kalıp. Teşekkür ederim. Neden deməli 38-3 e, reanimasiyalarda böyle bir şey görürəm. Tip acılara qaça-qaça gəlirlər. Doktor, xəstənin ateşi var. Ama orada ateş 37, 37,2. Doktor gelin ateşi salalım. İlaç yapalım. Bir paracetamol geçirdek. Bir nonsteroid geçirdek falan filan. Ee, Ve genelde eğer bu gece nöbetlerine denk gelirse, ortam karışık olursa bazen tip acıları özler de bu ateşi salırlar. Ama ateş yoktu aslında. Bir 37'di. O da ateş sayılmaz. Ama asistanların Türkiye'de kabusu 38,3'tü. Asistanlar demeye biz asistan olarak yoğun bakımda bir günden bir nöbet tuturduk gün aşırı ve çok yorgun olurdu. 24 saat nöbet tuturduk. Sonra halse 30. saatinde eve gelirdik. Evde biraz dincep tezden gelirdik ve nöbetin bir gününde gece saat 3'te 4'te ta dersen ki ben bu dergi dinceleceğim. Tip açısı arayırsan der ki hocam hastanın iki kez ardışık ölçülen 38,3 ateşi var. Niye bu asistanların kabusudur? Çünkü bu asistan gecenin köründe kalkmalıdır, xəstəni taramalıdır. Hada bir de sen yeni asistansın, anlamırsan tarama nədir. Və orada da böyle bir şoklar yaşırsan. Tip başı sana anlatmaya çalışır ki tarama nədir, nə etməlisən sən buradan. Burada enfeksiyon xəstəliyi uzmanına bir konsult o daha kabusa dönüşür. Çünkü enfeksiyon xəstəliyi uzmanı gelir bu sefer bir ne bileyim bir 20-30 tane bir tarama testləri istəyir. Sen de oxuyursan, baxırsan ki hiçbir şey anlamırsan bu işlərdə. Çünkü daha yenisən. Ya, anladığın yerden, yani ki biz ne kadar çok tarıyorduk hastaları, tecrübemiz o kadar çok alırdı ki ben bazen arkadaşlar şaka yapıyordum. Derim ki haydi arkadaşlar gelin bir jet tarama yapalım. Yani teze teze bir hastanı taramak için bizde 2 saat, 1 saat zaman alırdı. Sonra artık jet tarama olurduk. 15 dakika hastanın tüm setleri, qanları, bəlğəni hamısı hazır şekilde artık laboratuvara gedirdi. Ona göre de ben bu nöqtəyə daha çok e, dikkat yetirmək istəyirəm ki, çünkü burası biraz karışıktı. Bizim devlet xəstəxanalarımızda alışmadığımız bir yaklaşımdı. E, Deməli, yoğun bakımda ateş saptandığında ne edirik? Tabii ki ilk önce hastanın anamnezinin öyküsünü değerlendiririk. Onun dərinine gedirik. Suallarımızı daha dərin verməyə başlayırıq. Fizik müayinəsini təkrar təbii ki eləyirik. Təkrar mütləq xəstə yenidən baxılmalıdır. Hər yerini baxılmalıdır, taranmalıdır xəstə. Yəni xəstəni biz çevirməliyik, baxmalıyıq dekubitləri varmı, yoxmu? Ağız boşluğuna qədər hər yerinə baxmalıyıq. Sidik kateterinə qədər yenidən biz taramalıyıq həkim olaraq ki belki gözümüzü çarpan, gözümüzden kaçan bir enfeksiyon odağı var. Mesela merkez kateter takılmış, üstü de kapatılmış. Hemşire her seferinde o değişir pansumanı ama biz görmürük ki orada olabilsin ki kızarıklık var, ödem var. Enfeksiyon nedenidir. O da çok sık rastlandığım bir şeydi yoğun bakımlarda. Gözden kaçır. Tibb bacısı geçen kapatır onları. Bir geçen de detay dinleyerek böyle bağlayırıq. Hiç kızartıyı sen aklına getirmezsin ki orada bir kızartı var. Ee, Deməli, gəldik belə tam bir püf nöqtəsinə, tan kültürlərin alınmasını. Nəyə görə? Deməli, biz yoğun bakımdayken bizim yaklaşımımız nedir?
m- Biz enfeksiyon xəstəlikləri uzmanı deyilik, enfeksiyon xəstəlikləri, enfeksiyoncu deyilik, yəni həkim deyilik, yəni bu e, necə deyək, bu branş bizim branşımız deyil, biz reanimatoloquq. Amma və lakin biz enfeksiyon xəstəliklər uzmanı, enfeksiyon həkimini çağırana qədər biz bu kültürləri almalıyıq. Eğer biz bu kültürleri almamışıq, xəstəni taramamışsa, heç bir mənası yoxdur enfeksiyon xəstəliklər həkimi çağırmağın. Çünki ilk öncə o həkim də gələcək, bizdən yenə bu qanları istəyəcək, yenə bu tetkikləri istəyəcək və bizim işimiz bu səfər uzamış olacaq. Ayrıca da mesela gece 3'te 4'te hasta ateş çıkarttıysa 38 3 39 gözüktüyse biz ne yedik? Dedi ay ben gidip yatın bir dinleneyim ya da ki o bu dəqiqə taramağa hiç zamanım yoktu dediğimiz anda ateşini düşürək. Orada biz ateşi düşürürük. Artık klinikası hastanın karışır ve aldığımız kanlar, kan tüpleri, kültürler anlamsız demeyeyim de ama ki bazı hallarda anlamsız da olur. Onunla da rastlaşmışam. Bir laboratuvardan məni aradılar. Dediler ki doktor siz Türkiye'de kanları necə alırdınız? Ateş altında mı alırdınız kanları? Ya da ki ateşi düşürürdünüz, antibiyotikleri başlayırdınız ondan sonra kanları alırdınız. Çə, Yani böyle bir yanlış kan kültürü Plaza. algıları olduğu için zahmet olmasa mikrofonunuzu kapatın. Hı hı. Böyle bir şeyler olduğu için bu sefer kan kültürü laboratuvara gönderdiğimizde yanlış çıkar. Hekim de deyir ki Allah Allah bu hastada enfeksiyon var ama bunun kültüründe önemli bir şey çıkmadı. Çıkmayabilir. Çünkü sen artık muayeneni başlamışsan, sen artık orada dörtlü beşli antibiyotik başlamışsan, öyle bir şeyler de görmüşüm öz tecrübemde. Ona göre bir anlamı itir. Biz neye dikkat etmeliyik? Yeni ateşi olan bir hastada enfeksiyon dışı bir neden düşünülmürse eğer bizde kan kültürleri alırız. Kan kültürleri ne demekti? Bir set kan kültürü kaç şişe olduğuna bakılmaksızın yani ki fark etmez kaç şişedi bu. Bir alandan bir defa alınan kandı. 20-30 mililitre kandı. Bir kan kültürü ne demekti? Bir set. Neye göre ben bunu vurguluyorum? Çünkü enfeksiyon hastalığı uzmanı gelir yazır bana. İki set kan alınsın. Orada da ben bir bakıram Allah Allah. İki set kan ne demekti yani? Ne demek ister bu doktor? Benden ne ister? Ben yanlış aldığımda bu sefer doktor gelir. Sersi gün der ki doktor yanlış almışsınız kanları. Az göndermişsiniz kanı. Yanlış yerden alınıp kan. Kontamine olup falan filan. Bu sefer de hastanın həqiqi xəstəliyi kapatılır, üstü kapalı keçir. Ve bizim sonra onu araştırmamız daha uzun zaman alır tabii ki. Hasta da bu sırada sepsis, septik şoka gider yani bir yolu olur. Ona göre mutlak dikkat etmeliyiz biz buna. Bir set ne demektir? Bir set en az bir aerobik ve bir anaerobik şişeden oluşmalıdır. Burada bu şişelerin de şeklini koymuşam, fotoğraflarını koymuşam ki herkesin gözünün yani böyle önünde bir şekillensin ne demek istedim ben. Bir kan kültürü isteminden deməli, biri sağ koldan alırıq, iki şişe, e, bir set olur. Sol koldan da yine bir set alırıq, yine iki şişe alırıq, olur toplam iki set. Yoksa ben mesela teze başladığımda ben iki set yazdıklarında ben düşünürdüm ki bir aerobtu, bir anaerobtu. Bu da oldu benim için iki set. Ama mesela bunda değil. İki set dört şişe demektir. Yani buna biz çok dikkat etmeliyiz. Ve önemli noktalardan biri tabii ki bu. Ay, deməli, yoğun bakımda ateşli xəstələrə nə edirik biz? Kültürləri aldıq. Deməli, gerçek bakterimi də həm periferdən, həm də kateterdən alınan qanlardan aynı bakteri üreyir. Yani eğer bu gerçek bakteri ise ben bir yeni bizden böyle söyleyeyim de Hacettepe'de enfeksiyoncular bizde ayrıydı ve bizim hiçbir ihtiyarımız yok idi antibiyotik tayin eləməyə. Ve bu kültürlerle biz çok da uğraşmırdık. Sadece biz enfeksiyon xəstəliyi uzmanı ya asistanın istediğini yerine getirirdik. Sonra o kendisi uğraşırdı. Hani orada periferde mi uğradı, üredi mi, merkezde mi üredi? Çok vaxt hiç dikkat etmedik biz buna. Ama ben Bakıya geldiğimde bizim o zaman xəstəxanamızda daha enfeksiyon kontrolü yok idi.
e, enfeksiyon xəstəlikləri doktorları az sayda idi. Bizim reanimasiyamıza gəlmirdilər, zamanları olmurdu. Şükür Allah'a şimdi İsmail doktorumuz var, gelir gelir bizim yanımıza. Ona göre işimiz daha kolaylaşır. Bu antibiyotik yükü, kültürler, antibiyotikler, e, antifungaller falan bizim üstümüzden götürülüp bu yük. Ona görə əgər kimisə xəstəxanasında enfeksiyon xəstəliklər uzmanı yoxdursa, doktoru yoxdursa, antibiotikləri özü məcburdur təyin etməyə. Ona görə də bu nöqtəyə biz mütləq yəni diqqət etməliyik. Laboratuvara göndərdik. Bizdə nə gəlir? Həm periferdə bir bakteri ürəyir, eyni bakteri ürəyir. Həm də mərkəzdən, kateterdən alınan yenə orada da eyni bakteri ürəyir. O nə deməkdir? Gerçək bakteri midir? Burada da ayrıca da ben qeyd etmişəm, kateterlerde üreme var. Kateterde eğer üreme varsa, mesela periferde alınan kanlarda üreme yoksa, bu ne demekti? Bu demekti ki hasta ya kolonizasyondur ya kontaminasyondur. Ya hastadan kültürü kirli alınıp sterilite dikkat edilmeyip, yani ki sadece orada bir küçük bir kolonizasyon olup yani. E, Bir de eğer burada demek kateterde üreme varsa, periferik qanda üreme yoksa, ama xəstənin klinik yöndən dəstəkli bulguları varsa, demək ki, bu kateter ilişkili enfeksiyondur. Bu bence bir mənim açımdan yani çok önemli bir nöqtədir. Çünkü ilk başlarda ben Azerbaycan'da çalıştığımda bir yoğun bakımcı olarak çok zorlanırdım bu konulardan. Deməli, eğer periferden biz dedik ki bir qanı sağdan alırıq, bir qanı soldan alırıq. Birinde üreme var, diğerinde üreme yok. O zaman ne edirik? Klinik destek bulgularına baxırıq. Klinik destek bulgusu da yok. Veya bu zaman ne düşünürük? Düşünürük ki ya bu cilt florasıdır. Yani ki muhtemelen de cilt florasıdır. Yani ki kontaminasyondur. Biz yine de dikkat etmemişik. Xəstədən qanı aldığımızda qeyri-steril almışıq. Ona göre de bize kontaminasyon gelip. Ha, kontaminasyon geldiği laboratuvar değerleri mualicə eden hekimler de görmüşəm maalesef. Deyirlər ne olur ne olmaz. Biz üçlü antibiyotik verelim. Bir yerde tuttururuz. Ama bu sefer de aslında xəstəyə daha da çok zarar vermiş oluruz. Periferik kateterlerde kontaminasyon riski çok yüksek olduğu için ona göre kan kültürü alınmamaktadır. Ben Bakı'da görmedim periferik kateter hani olmasını. Ona göre de zaten de almırıq yani oradan kan. Ama bir aklınızda bulunsun. Kateter ilişkili enfeksiyonlar. Bunlar bize çok önemlidir. Neye göre? Deməli, yoğun bakıma xəstə gəlir. Xəstənin damar yolları var. Amma ki personel uğraşmaq istəmir. Nə tibb başçı, nə həkim uğraşmaq istəmir. Damar yolu axtarmaq istəmir bu xəstədən. Və ya damar yollarını qoyur. Xəstə biraz agite olur, çıxardır. Periferik damar yollarından bahs edirəm. O zaman gəlirlər deyirlər ki, doktor bir mərkəzi kateter qoyar mısın? Ee, Eğer birazcık həssas həkim olursa qarşında deyəcək ki, yox, mən açmıram kateter. Çünki o enfeksiyondur. Amma bəzən növbətçi həkimlər də deyirlər ki, Allah nə uğraşacağam. Xəstənin təki dərmanları getsin. Hələ bilirlər ki, doğru eləyirlər. Dərmanlar hamısı getmiş olur. Əslində zərər eləyirlər. Xəstə zərər verirlər. Çünki bu səfər dərmanların sayı, hesabı, antibiotikləri üçə katlanır. Kateter ilişkili enfeksiyonundan canımızı kurtara bilmirik. Deməli, ne zaman biz deyirik kateter ilişkili enfeksiyon? Kateter 3 gündən çox əgər qalıbsa, fazla kalmasına deyirik. Kateter acil durumlarda takılıpsa tabii ki olabilecek bir şeydi. Mənim xəstəxanamda çox olur. Trafik kazaları olur, bıçaqlanmalar olur. Yüksəklikdən özünü atanlar çox gəlirlər bizə. Yəni travma mərkəzi olaraq bir də ki çox böyük bir rayonu əhatə edir Sabunçu rayonu. Ona görə bizim belə bir xəstələrimiz çox olur. Maalesef bazen acil durumda biz aseptik antiseptika dikkat etmirik. Kateter direkt takırıq ki tek ki xəstəmiz yaşasın. Təzəlikçə də başıma gəldi bu olay. Nəyə görə? Xəstə yanmışdı. Xəstə yanmışdı. Maalesef öz-özünü yakmışdı. Mən heç bir damar yolu olmadığı için hardasa 50-60% yüzeyi yani vücut yüzeyi yandığı için mən acilən femoral kateter açdım.
Tabii ki orada aseptika, antiseptika hiç dikkat etmirdim. Tek hasta yaşasın dedim. Mayesini köçürdüm, ilaçlarını köçüreyim dedim. Ona göre bəzən belə durumlarda olur maalesef. Kateter bölgesinde inflamasyon ve lokal belirtilerin olması. Yine dediğim gibi kateteri kapatırıq, haberimiz olmur ki o kateter ne haldedir. İlla ki femoral kateter çok gözden kaçır bizden. Enfeksiyon da orada geçen çöz için yer açır. Ben biraz kaçtım uzaklara. Özür dilerim. Deməli, yine geldik bizim sevimli tüplerimize. Bu kültür setlərimizə. Mənim ən sevdiyim tüplər budur. Biri turuncu rəngdədir, biri mavi rəngdədir. Deməli, kültür şişələrində ne önemlidir? Hardan biz qan almışıq? Yeri önemlidir ve tarihi önemlidir. Aldığımız anatomik bölge önemlidir. Ve eş zamanlı eğer bu xəstə antibiyotik kullanırsa o da mütləq yazılmalıdır. Nəyə görə? Bu sefer ben laboratuvara göndərirəm. Kültürləri laboratuvarda mənə zəng edirlər ki, doktor biz qəbul eləmirik. Yəni ki, bizim verdiğimiz nəticə doğru olmayacaq. Yəni eğer qəbul ediriksə, bizə doğru düzgün bilgi verin zəhmət olmasa. Orada bak bir qalırıq yani ki hansı tüp idi, hansı mərkəzdən alınmışdı, hansı periferikdən alınmışdı, hansı sağdan, hansı soldan ve saatları hamısı qarışmış olur. Ona göre bunu mütləq qeyd etmək lazımdır. Bəzən elə olub, o da başıma gəlib. Tibb bacım qarışdırıb tüpləri. Mən qanları almışam, o qarışdırıb hamısı qarma qarış olub yəni. Amma bunu mənə sonra deyirlər. Qan laboratuvara gedir. Sonra deyirlər ki, doktor biz anlamadık burada ne yazılı falan. Dedim yok ben dedim axı yazsınlar ora. Bu mərkəzidir, periferdir, sağdır, soldur, hansı mərkəzi kateterdir. Deyir yo doktor burada böyle aydın yazılmayıb. Qarma qarışıq yazılıb. Maalesef işte işten geçmiş olur. Orada ben artık otururum düşünürüm. Acaba hardan üreme çıktı? Nereden üreme çıktı? Neye ben daha çok dikkat etmeliyim bu xəstədən? Çünkü tüplerim karışıp maalesef. Ee, Demeli lokal enfeksiyondan danıştık. Ha bir de böyle bir şey var bilgi var ki kan kültürlerin alınmasının arasında 10 dakika bir zaman olmalıdır. Ama yapılan son araştırmalar gösterir ki öyle bir zamana gerek yok. Direkt de kanı alabilirik. Bir de ki bazen katetre bağlı sepsis düşünülür. Herhangi bir ateş nedeni aranmıyor. Kateter çekilir ve kültüre gönderilir. Bu da maalesef gereksiz mikrobiyolojik masrafa getirir ve uygunsuz yorumlara ve lüzumsuz antibiyotik terapisine getirir. Neye göre? Yine dediğim gibi tecrübesiz belki bir e, tıp bacısı olur, hekim olur ya da hekimi yanlış yönelten tıp bacılar olur. Olur yani. Olur da olur. Ya da hekimin bir düşüncesizliği olur, genç hekim olur. Bir düşünmür orada der ki, olabilsin ki bu xəstənin ateşi katetre bağlıdır. Amma bəlkə də kateter təzə taxılıb yenə. Bu da deyir ki, necə deyirlər, overdiagnosis eləyir. Der ki, gel ben bunu çekeyim, özünde kateterin ucunu da kesim, gönderim. Oradan da bir üreme de olabilir de ama bu sefer bu mikrobiyolojik kan kültürlerin okunması tabii ki bu masraftır. Sigortayla olunursa sigortayla da yine masraftır. Eğer xəstəyə yaxını gedib özələ verirsə yine bu masraftır. Gereksiz bir masraftır. Tabii ki oradan bir şeyler ürüyür. Bir şeyler çıkacak yani. Yani çok nadiren bir şey çıkmasın. Yani orada gözlemleyeyim. Çünkü kateteri çektiklerinde zaten orada steriliteye dikkat etmirlər. Ve deyirlər haydi ben bir antibiyotik de buraya başlayayım. Yine de ortalık karışır. Tedavilerimiz aksır ve xəstə doğru müalicəsi doğru yönətilmir xəstənin. Bir de ki yoğun bakımda bizde ateşlerin sebebi pnömoni dedik. Ama biz buradan nece ayıraq? Bu neye bağlıdır bu pnömoni? Neye bağlıdır ateş? Deməli, mekanik ventilator pnömoni gelişiminde en önemli faktörlerden biridir yani. Yoğun bakımda biz xəstəyə entüb etdik və xəstədə pnömoni gelişdi. Ona göre mən mesela öz yoğun bakımımda qaçıram entubasyondan. Maksimum qaçıram entubasyondan. Çünkü bazen biz düşünürük ki yok ben bu xəstəni mütləq entübə eləməliyəm. Mən bu xəstəni kurtaracağım böyle. Ama aslında bir zarar vermiş oluruq. Xəstə entübə olur ve mekanik ventilatora bağlı pnömoniya olur. O da daha pis olur. Bir de ki bizim
Mən hər zaman deyirəm, bir məşhur klipsiyalamız var. Covid dövründə bizə hədiyyə qalan bir klipsiyala var. Hər şeyə dirənçlidir. 2, 3, 4 gündən sonra hop ateş çıxır, oradan da ürəmələr, bəlğəmdə klipsiyalı çıxır. Bir də panrezistan klipsiyaladır. Ona görə mən öz reanimasiyamda qaçıram. Həm mərkəzi kateterlardan qaçıram, həm mekanik ventilatordan qaçıram və xəstəni çalışıram ki, qısa bir zamanda ekstübə edim. Təbii ki, əgər bu xəstə tolerə edirsə. Deməli, əgər bizdə pnevmoniya şübhəsi varsa, fizik müayinə edirik, direkt qrafit çəkirik. Direkt qrafitə təbii ki, baxırıq, lezyon mu, efüzyon mu, absem mi, MPM mi, nə var orada? Bir də pulmoner sekresyonu dəyərləndiririk. Artım varmı sekresyonda, rəngini dəyərləndiririk, kokusunu dəyərləndiririk təbii ki. Əgər bu klinik bulqulardan biriləri varsa, yəni bizim bir necə deyim, pnevmoniya şübhəmizi daha da çox dəstəkləyirsə, o zaman xəstəyə toraks BT çəkirik. Yəni xəstəmizi durduq da aparaq toraks BT çəkək, nə olur, nə olmaz. Bu həm xəstəyə zərər verir biz, həm də xəstəxanaya bir ekstra bir masrafdır. Oradakı tabii ki radyolojide işleyen personelden de artık danışmıram. Onlar gece gündüz orada KT çekirlər, amma lazımsız KT'lərə görə bəzən aparat da bizdə, cihaz da korlana bilir. Ona görə BT-dən tabii ki lüzumsuz istifadə etməyə gerek yoxdur. Ee, Nazokomial pnevmoniya veya hastane kökenli pnevmoniya. Deməli, nazokomial dediğimizde çoğun aklına direkt şey gelir. Burundan keçen bir enfeksiyondu. Ama aslında o hastane kökenli bir enfeksiyondu. Neye göre diyelim? Çünkü bu da başıma gelip nazokomial dediğimde karşımda dediler ki, bu bir virüsü burundan geçip aslında hastane kökenli bir pneumoniydi. Hasta hastaneye yattığında inkübasyon döneminde olmayan veya o enfeksiyon belirti ve bulguları bulunmayan ve hastane yatışından 48-72 saat sonra gelişen bir pneumonidir. Ve ona hastane kökenli bir pneumonia dedik. Tanısını koymak tabii ki çok zordu. Tanıda enfeksiyöz ve non-enfeksiyöz nedenler beraber düşünülmektedir. Ve doğru tanı konulması ve antibiyotik tedavisinin zamanında ve uygun olarak başlanması prognozunda en önemli bir faktördür. Klinik olarak biz ne görürük? Hastada 38'den yüksek ateş görürük veya hipotermi görürük. Lökositoz ve likopeni görürük. Sekresyonlarda artış görürük. Pürülan görünüş görürük. Veya kokulu bir sekresyon olabilir orada. Akciğer grafisinde ise ilerleyici bir infiltrasyonlar görürük. Klinik tanıyı desteklemek için tabii ki örnek almak ve mikrobiyolojik olarak değerlendirmek gerekir bu hastaları. Bu da çok önemlidir. Çünkü biz e, bu kış dönemlerinde çok karışır bu pneumonyalar. E, Hasta gelir, ateşi var ama hasta teze gelmiş, travmadı ama entübe değil. Saturasyon da saxlayır ama ateş 38, 39 bir öskürür. Orada bir kafa travması var. Sen de bir şüphelənirsən ki, acaba kafa travmasına bağlı mı bu ateş? Sonra xəstənin öskürəyi başlayır. Bir bəlğəmlidir. Amma xəstənin hələ də entübə deyil. Çünki bu şuuru daha bulanıq ola bilər. Yəni bazen şuuru açıla bilər. Yəni Glasgow-su bizə izin verir xəstəni entübə etməməyə. Və sonra bir anamnezindən nə çıxır? Bu da başıma gelip söyleyeyim size. Hiç düşünmediğim bir yerden hasta yakını bana der ki, aa doktor bilirsiniz biz ailece hamımız gripiydik. Son günlerde hamımızda 39-40 ateşimiz var idi. Ama bu bilgiyi alana kadar ben bir doktor olarak artık derim Allah'ım ne oldu yani bu hastaya? Niye bu hastada 39 ateşi var? Sen de mi bu hasta bize geldiğinde gribal bir enfeksiyon geçirilmiş. Tabii ki o arada da ben kanlara bakıram. Kanlarda da bakıram ki bu ateşi destekleyen bir şey yoktu bende ama ateş nedenini bulamıram. Ee, O bir reanimatolog için yani çok büyük bir stresti ben size bunu söyleyebilirim. Bir de ki o dönemdeki enfeksiyon xəstəliklər həkimi yoktu. Kimdən soruşa bilərəm? Genelde ben arkadaşlarıma zəng edirəm. Uzmanlar sağ olsunlar, kırmırlar məni. Hər zaman mənə dəstək olurlar. Mədinə xanımdır, Fidan xanımdır. Ə, Onlar mənə birazcık yönəltirlər ki, mən də bu stresdən çıxım. Çünki xəstə sayı çoxdur, xəstələr ağırdır. Kafa karışıklık da yani kendi yerindədir. Bu nöqtədə çox diqqət etməliyik.
Bir de üriner sistem enfeksiyonundan biz dedik. Başta deməli ateşin en sık nedenidir üriner sistem enfeksiyonu. Xəstələrdə sıvı dengesini ve renal fonksiyonları değerlendirmesi için takılan bir uriner kateter kullanırıq biz. Asemptomatik bakteriyoloji de olabilir, daha yaygındır. Və bakteri varlığında ilk olarak üriner obstrüksiyon, böbrek taşı, yakın zamanda geçirilen üriner cerrahi, nötropeni eğer varsa o zaman biz idrar yolu enfeksiyonu düşünürük. Deməli, burada da ne demek istəyirəm? Reanimasiyala əlaqəli təbii ki. Xəstə gəlir bizə reanimasiya, şuur başı yerindədir. Glasgow-su 15'dir. Hiç sıvı dengesini mənə açıkçası çok da takip etmeye daha önemli değil burada. Ben onu bezle veya e, sidik toplayıcı qablarla ölçə bilərəm. Amma tibb bacılar deyirlər ki, doktor biz sidik kateter taxaq rahat olaq, xəstə bizi narahat eləməsin. E, Yani bence bir yanlış yaklaşımdı. Genelde biz bu konuda tartışmaya başlayırıq qızlarla. Onlar için rahatlıqdır. Tabii ki anlayıram. Sayıları azdır, xəstələri çoxdur. Amma bu sefer de biz xəstəyə zərər vermiş oluruq. Ayrıca da eğer bu kateter qeyri-steril taxılmışsa, steriliteye dikkat edilmemişse, e, bu sefer idrar yolu enfeksiyonuna daha sık rastlanırıq. Bəzən tibb işçiləri deyir ki, doktor mən taxdım, təmiz taxdım, betadinlə yıkadım xəstəni, təmizlədim, taxdım. Tamam ama ne görürəm? Jel. Kullandığı jel normal ultrason jeli olur. Və xəstəni oradan da enfektə edirik. Yəni steril jellərdən istifadə etmək lazımdır. Jelimiz yoxsa en azından bir təmiz yəni yeni açılan betadindən istifadə etməkdə daha yani faydalı olur bize. En azından xəstəyə çox da bir zarar vermemiş oluruq. Çünkü her zaman elimizde katejel olmur, steril jellerimiz olmur. Deməli, tanı için ne edirik? Çiti gönderirik, gram boyama yapılıyor. Bir de kültür istenir. Tabii ki. Kültürde istediğimizde yine burada dikkat etmeliyiz biz. Neye göre? Yoğun bakımda xəstəlerde sidik torbaları olur. Saatlik sidik qabları olur. Dediğimde ki kızlar gelin sidiği de kültüre gönderelim. Ne görürüm? Gelirler o torbadan açırlar, musluğu açırlar, oradan doldururlar, getirirler. Doktor aldım. Ama öyle olmamalıdır. Sidiğin de alınma bir qaydaları var. Mütləq klemlenmelidir. Steril şekilde alınmalıdır. Tam bir ahar nöqtəsində. Yəni ki o necə deyim? e, Rusça demiş şlanga denk gelmediği bir yerde oradan alınmalıdır. Yani torbadan biz idrar kültürünü almırıq. Bu da çok önemli bir nöqtədir. Veya bazen olur ki xəstə ateş çıxartdı. Yine mən deyirəm ki qızlar gəlin göndərək. Ama orada sidik torbası birkaç gündür artık kalıp. Yani oradan da bayağı bir enfeksiyonlarımız olur. Ay. Benim derdim biraz çoxdur yoğun bakımdan, bir de bu kültürlərlə. Ona göre sizlə çalışıram belə yatırtmamağa enfeksiyonlarla. E, Biraz hızlı, biraz pratik şəkildə nəzərə ataq bu enfeksiyonlar. Deməli, yoğun bakımlarda ishal de olur bizde. Sıklıkla enteral beslenmede veya ilaçlara bağlıdır. En yaygın nedeni tabii ki Clostridium difficile'dir. Ateş, lökositoz, ishal. Ee, Ve bu ishalin başlamadan 60 gün içinde antibiyotik kullanımı na denk geliriz biz. O bize tabii ki kuvvetli değil ki burada Clostridium difficile'dir. Clostridium difficile ilişkili diğer herhangi bir antibakteriyel ajanla da ortaya çıkabilir. Yani biz hastaları yüklürük antibiyotiklerle ortada bir diğeri alırıq. En yaygın nedenler sefalosporinler, klindamisinler, fluorokinolonlar. Bu bizde bir sevimli bir kombinasyonlar var yoğun bakımlarda. Genel olarak seftriaksondu, yanında bir moksifloksasındı, yanında bir metronidazoldu. Ha bir de bir bakıyoruz ki işler karışmış, bir hasta ateş çıkarttı, bir lökositozu varsa orada bir merobanko da ekleriz. Sonunda beşli antibiyotikle hasta ishal olur. Yine başıma gelmiş yani görmüşəm bu təyinatlardan birini maalesef. Deməli, tanı için ne edirik? En spesifik ve en duyarlı doku testidir. Maliyeti ama çok yüksektir. 48 saat içinde sonuçları çıkır ve deneyimi çok azdır. Ona göre de
çoğu zaman laboratuvarlarda enzim immunosay testleri kullanılmaktadır. Onlar daha pratiktir. Beləliklə də biz bu tanıyı, Clostridium difficile tanısını qoya bilirik. Ha, bu arada qidalara bağlı, mesela enteral besləməyə deyirik biz. Nə olur yoğun bakımlarımızda? Xəstə yatır, biraz şuuru açıq bir xəstədir. GKS-si neredeyse bir 12, 13, 14, 15 olan xəstələrimiz olur. Deyir ki, doktor, mən sizin xəstəxana yeməyinizi yemirəm. Mən evdən istəyirəm ki, mənə yemək gətirsinlər. Ə, Biz də deyirik ki, yox, maalesef bizim çox şükürlər olsun, bizim xəstəxanamızda qidalarımız, yeməklərimiz yaxşıdır, yüksək səviyyədədir həqiqətən də. Mən də deyirəm ki, yox, qətiyyən olmaz. Deyirlər ki, doktor bəy bu dadlı deyil, biz istəmirik. Yəni mən biraz çeşid istəyirəm. Mən də xəstələrə anlatıram ki, baxın, sizə evdən yemək gətirə bilərlər. Amma o yemək yolda gəldiyi süreçdə isti ola bilər, qapağı biraz açıla bilər və ya gətirdikdən sonra bizim işçilər kənara qoyarlar, başları qarışar, yenə sıcaqda qalar, korlanır. Bunu da biz sizə verə bilərik. Ondan sonra ishal olursunuz. İshalin də suçu təbii ki bizdə olur. Biz günahkar çıxırıq ki, xəstədə Clostridium difficile çıxır. Ona görə mən qətiyyən izin vermirəm evdə bişirilən yeməklərə. En azından çalışıram, yəni izin verməməyə. Bir də ki, enteral bəslənən, nazoqastrikdən bəslənən xəstələrə izin vermirəm. Daha çox tibbi qidalardan istifadə edirik biz. Çünki xəstə yaxınları evdən gətirirlər, bulyonlardır. Onlar necə bişirib bilmirik, necə gətirir bilmirik. Xəstəyə veririk, ondan sonra ishallə uğraşırıq. Çalışırıq daha çox, təbii ki, imkan dairəsində tibbi qidalarla xəstələri qidalandırmağa. Ee, Bir de ki yoğun bakım ateşi nedenlerinden biri sinüzittir. Bu da bizim çok da bir aklımıza gelmeyen bir ateş nedenidir. En yaygın risk faktörü fasyal sinüslerin drenajın obstrüksiyonudur. Maksiler sinüs en çok burada zarar görür. Hasta travma geçirdir. Kan pıhtıları orada dolur. Kan pıhtıları orada olduğu süreçte hasta ateş çıkardır. Sinüzit olur. Transnazal entübasyon olabilir hastada. 7 gün içinde yani tabii ki o risk artar eğer maksilofasyal bir travmadır, trafik kazasıdır. Hasta gelir, yüzü paramparçadır, mandibulası kırıktır, ağzı ödemlidir, burnu kırıktır. Ama yine de biz ağzından entübe edebilmediğimiz için bir türlü nazal entübe edirik hastaları ve bu sefer de sinüzit karşımıza çıkır. Ha, bir de ki bir sinüziti ben nece özüm için mesela bu gözümden kaçan bir şeydi. Çok da dikkat etmediğim bir şeydi ki sinüzit olabilir hasta. Deməli bir hastam travma idi. Tam bir kelebeğin travması var idi. Trafik kazasıydı. E, Bu hasta birden ateş çıkartır. Aktarım aktarım. Tapa bilmirəm ateş nedenini. Burada tabii ki yoldaşıma bir deyirlər dosta zəng. Yoldaşıma müracaat edirəm ki, Sait bu xəstə niye ateş çıxartdı? Mən bir tapa bilmirəm. Yer yok yani. Mümkünatı yoktu ki bunun ateş bir nöqtəsi olsun. O katıyı göndərirəm yoldaşıma və o mənə deyir ki, Leyla sinusları qanla doludur. O sinuslarında qan sorulana qədər bu xəstədə ateş də ola bilər, enfeksiyon da ola bilər. Ona görə oraya dikkat et. Yine dediğim gibi başıma gelip görmüşüm. Ona göre ben bugünleri daha çok pratik noktalardan gedirəm ki gözümüzden kaçmasın. Sağ olsun Sait Doktor her zaman beni destekliyor bu konularda. Ona da bir teşekkürler. Deməli, özellikle yoğun bakımlarda bizden nazofaringel kolonizasyon da olur. Nazokamial sinüzitler de olur. Onlar ama bizde daha çok polimikrobiyalli bir karışık florası var orada. Deməli, sinüzit varsa eğer xəstədə ne edirik? Nazal endoskopi yapmak gerekir. Bu da yani her xəstəxanada elə bir şərait olmur maalesef. Mikrobiyoloji olarak tanı koymak lazımdır. Biyopsi alınması lazımdır. Ve eğer invaziv fungal enfeksiyon varsa, yani onu ekarte etmek için doku biyopsisi almak lazımdır xəstələrdən. Ama tabii ki BT yani kompüter tomografi direkt grafiden yani röntgenden daha çok duyarlıdır. Daha doğru tanı koyabiliriz biz. Tanıyı nece koyuyoruz? İki majör ve iki minor bizim simptomlarımız var böyle. İki majör nedir? Öksürük, pürülan nazal akıntı. Yani bunlar
olmazsa olmazdı zaten. Bir de ki minorlarımızdan olmalıdır. Minorlarımız çoktu. İçinden ikisini seçeceğiz. Həssədə baş ağrısı varsa, kulak ağrısı varsa, kötü kokulu nefesi varsa, yüzü, dişi, boğaz ağrısı varsa, ateşi varsa, vizingi varsa ve 7 gündən çoxdursa əgər bu proseslər, akut sinuzit əgər hələ bir bu ağrılar əgər 7 gündən çox sürürsə, o zaman biz akut sinuzit düşünürük. E, Yoğun bakımda bir de postop bir ateşlerimiz olur bizim. Bir cerrahi reanimasiya olaraq postop ateşlərə də çox sık rastlaşırıq. İlk 48 saatte herkes bilir ki ateşin nedeni atelektazidir. Ama atelektazi tabii ki biz ağrıcı tanı koymalıyıq bura. Diğer xəstəlikləri ekart etməliyik. O zaman eğer başka xəstəliklər yoxsa, atelektazi varsa, temiz bir atelektazisə, o 48 saat içinde ateşin bir nedeni olabilir. Ee, Eğer postop 96 saatten çok geçipse o zaman bir enfeksiyon düşünürüz. Biz enfeksiyon düşünürüz. Bir de postop xəstələrdə urinar kateter. O da bizde en yaygın postop ateşlerin nedenidir. Ee, Kateterizasyon süresinin uzaması nazokomial sistit ve pielonefrite getirip çıkarır. Bazen sidik kateterleri yani görmüşəm aylar boyu qalmış. Servisdə, şöbədə xəstə yatır. Travmadır ya da bir bilmem elektif bir şeylere göre yatır orada. Ve xəstədə idrar kateteri var. Sidik kateteri var. Sorduğunda ne zaman takılıp deyirlər doktor xəstə 3 aydır bizde yatıp. Sidik kateteri de yanındadır tabii ki. Bu da bizi pielonefrite getirir tabii ki. Bir de sistite. Cerrahi yerinde eğer enfeksiyon ve hematom varsa o da ateş nedenidir bizden. Ve cerrahi işlem sonrası erken dönemde yani ilk 3 gün içinde enfeksiyon görülmür. Buna Ee, Bu hansı bakteriler hariç olun burada? Piyogenistler, Clostridiumlar, enfeksiyonlar hariç olur. Yani bir üç gün içinde de bize bir enfeksiyon verirler, ateş verirler. Abdominal cilt cerrahilerine çoğundan yani kaynak kontrol sağlamak lazım. Bu ne demekti? Yani ki hasta ameliyattan çıkıp yara yerinde tabii ki oraya kapanılıp güzel de pansuman yapılıp ama biz birkaç gün sonra dikkat ettiğimizde görürük ki orada bir akıntı var. Tabii ki hastada ateş çıkarır. Ama ki zamanında biz bu kaynağı eğer görürükse zamanında antibiyotik başlayırıksa e, yine de 72 saat içinde bu ateş devam etmektedir. Bir de e, eğer ateş 4 günden çok devam edirse bu demek ki yeni bir komplikasyonumuz var. Yeni bir enfeksiyonumuz var. Daha dirençli mikroorganizmamız var. Ne demek lazımdı? Cerrahımızı çağırarak derik ki cerrahımız zahmet olmasa bir öz alanlı bir kontrol elem. Bir bak var mı acaba sende bir sıkıntı? Cerrahi alanda bir sıkıntı var mı? Ama eğer bu hasta tabii ki obezse, eğer diyabeti varsa bu xəstələrdə biz daha sıx rastlanırıq cerrahi alan enfeksiyonlarına. Bir de geldik bu nöroşirurji xəstələrinin ateşlerine. Sait doktorun bu kontenjanının ateşləri də olur bizdə. Bu ne deyirlər nöroşirurji xəstələrinin ateş çıkarttığında ve nöroloji xəstələrinin ateş çıkarttığında %25'inde demek ki burada ateş görülür ama %50'sinden yani %25'in içinden %50'sinden bu neden enfeksiyon dışı olur. Yani enfeksiyonu olmur bu xəstədə. Ona göre direkt de yani ateş gördük de antibiyotikleri orada dayayak da 4-5 tane xəstənin ateşi düşsün diye elə bir şey yoktur. Biz dikkatli yanaşmalıyıq. Çünkü hakikaten sonra dediğimiz gibi yani 96 saatten sonra ve bir haftadan sonra 4 günden sonra xəstə yine ateş çıkarırsa bu sefer vereceğimiz antibiyotikler dağılır elimizden ve kısır bir döngü dönüşür antibiyotiklerle bağlı. Serhat mikrofonunuzu bağlayın. Yeni gelişen bir ateş bilinç değişikliği varsa, deməli xəstədə yeni gelişen bir ateş var, bilinç değişikliği var.
Bir də ki, fokal nörolojik bulğuları var xəstədə. Mütləq LP yapılmalıdır bu xəstədə. Planlayırıq LP. Təbii ki, cərraha, nörocərraha biz konsult edirik və LP planlayırıq. LP-ni də anesteziologlar alır. Yəni ki, mən özüm eləyirəm. Ona görə də biz bir konsilium yaradıb LP alırıq xəstələrdən. O LP-ni də göndəririk laboratuvara, həm əkilməyə, həm biokimik çalışmasına göndəririk. Ventrikulostomi kateter varsa əgər xəstədə və ya ventrikuloperitoneal şantı varsa xəstənin, ateş bu durumlarda, əgər bu xəstələrdə ateş varsa, mutlaq boz analizi alınmalıdır. Likvor, yəni bildiyim qədərilə Azərbaycan dilini tam bilmirəm, amma likvor olaraq hər kəs anlayır. Bu niyə belə oldu? Kimsə mənim sunumda şəkil çəkir. Sonuç olarak ne demek istedim? Deməli, yoğun bakım ünitesinde yatan bir xəstədə yeni gelişen bir ateş varsa ve pek çok laboratuvar test, radyolojik tetkiler içeren gereksiz incelemeler ve uygunsuz antimikrobiyal kullanımı e, bu xəstələrdə bir komplikasyonlara gətirib çıxardır və xəstəxanaya zərər verir. E, Personala zərər verir. Personala niyə zərər verir? Zaman kaybına getirir. Maliyet artışına getirir və həkimlər üçün işin zorlanmasına yol aça bilir bu lüzumsuz antibiyotik kullanımı. Xəstələr tərəfindənsə nə görürük biz? Bu xəstələr gərəksiz radiasyona maruz qalırlar. KT-lər, akçerografilər falan böyle havada uçuşur bu xəstələrdə. Xəstələr hasta transportları nedeniyle yoğun bakım çevresel faktörleri bozulur. Tabii ki yoğun bakımda enfeksiyon olur. Hasta gir çık gir çık olur orada. Ve gün içinde birçok kan testleri alınır bu xəstələrdə. Ve bu neye getirir? Xəstələrdə gözle görülen bir kan kaybı olur. Birkaç gün sonra, birkaç hafta sonra görür ki xəstənin hemoglobini düşür. Ama onun sebebi nədir? Biz bu xəstədə ateşin nedenini araştırmaya çalışırıq. O aniden yine antimikrobiyal tedavi ekleyirik ve kısır döngüye gelirik. Sürekli o xəstəni tara ki tara. Tabii ki bu dönemlerde günlük ya da ki bir gündən bir CRP prokalsitonin de baxılır. Ona görə də xəstələr bizdə qan itkiləri də olur. Hemoglobin düşüşləri də görürük biz yoğun bakımda. Sunumun sonuna geldim çıktım. Ee, Bu sunumun dediğim gibi amacı odur ki biraz dikkatli olaq yoğun bakımda. Yoğun bakım çok bir karmaşık karışık bir yerde. Xəstə sayımız çoxdur. Tibb personalımız azdır. Enfeksiyon kontrolü daha yeni başlayır devlet xəstəxanalarında belə qurulmağa ve bu dönemler bizde daha çok Covid döneminden sonra antibiyotik kullanımları çok olup ve dirençli mikroorganizmalarımız çoktu. Yani herkesin derken yoğun bakımda işleyen reanimatologların kabusu Klebsiella'dı. O da ki panrezistandı. Uğraşıp duruyoruz. Hem büyük bir maliyetle karşılaşırıq. Antibiyotik de çok pahalıdır. Bəzi antibiyotiklər Azərbaycanda bulunmur. Məcburan onu yurt dışından aldırırıq. Türkiyədən əgər xəstənin imkanı varsa. Amma xəstənin imkanı yoxsa xəstə həyatını kaybedir. Ona görə maksimum yəni kateterlərdən qaçmaq lazımdır yoğun bakımlarda. Ee, Hem sidik kateterden hem merkezi kateterden entubasyondan kaçmak lazımdı. En kısa zamanda xəstəni ekstübe etmek lazımdı. Tabii ki enfeksiyon kontrolü də öz yerində olmalıdır. Xəstələrin yataqları təmizlənməlidir. Hətta mən son zamanlarda baxdım gördüm ki, bu Klebsiella başa düşə bilmirəm. Xəstələri xlorgeksidinlə yıkayıram. Nəticə alırammı? Nazirin xanım, çox gözəl nəticə alıram həqiqətən də. Xəstələri çimizdirirəm bildiyiniz xlorgeksidinlə. Təcrübədə də var. Bu təcrübədə var bu cür Bəli, bəli, şey. bəli. Və mən də bir makalelerde okudum. Fidan xanım da sağ olsun mən desteklədi. Dedi Leyla yapacak bir şey yok. Xəstələri xlorgeksidinlə yıka. Yıka ki yıka. Həqiqətən də mən onun nəticəsini aldım. Tabii ki bu dönemlerde reanimasiyada yatan xəstələri nə edirik? Havalı yataq kullanırıq. Yatak yara enfeksiyonu olmasın. Çünkü bir hasta uzun süre bir pozisyonda yatırsa, eğer bu hastada en azından 4 saatten 6 saatten bir pozisyası değişilmirse dekübitlerle rastlaşırıq. Dekübitler de dərinləşdikcə dərin toxmalara gedir. Tabii ki sepsisə gətirir, çıxardır.
Onu da artıq kapata bilmirik dekubiti. Bayağı böyük bir yataq yaraları əmələ gəlir. Mən öz yoğun bakımda nə edirəm? Təbii ki, havalı yataq mütləq istifadə eləyirəm. Bəzi doktorlar bəlkə indi bu dəqiqə sualları yaranar ki, hardan götürək? Bizə verilməyib yoğun bakımımıza. Kimin imkanı varsa sunuruq yani. Derik ki imkanınız varsa havalı yatak alsa sizin xəstəniz uzun süre yatacak. 2 ay 3 ay yatabilir yani bizim yoğun bakımımızda. Dekübiti olmasın, yatak yarası olmasın. İmkan dairesinde o havalı yatağı bize alsa sevinirik. Xəstələr sık-sık təmizlənir, çimizdirilir. Nazogastriklər, nazogastriklər də çox diqqət etmək lazımdır. Xəstəyə nazogastrik takılıb, bu arada da növbətlərin birində gecə nazogastrik çıxıb, xəstənin ağzında dolaşıb. Bu arada da səhər-səhər tibb bacıları gəlirlər, kiçik tibb işçisi gəlir, xəstəni yedizdirməyən nazogastrikdən əslində xəstənin akciğerini yedizdirir. Ə, Enfeksiyonlar belə də bizdə aspirasyon pnevmoniyaları əmələ gəlir. Ona görə də yoğun bakımda hər xəstədən inan mənə o qədər biz yoruluruq. Çox diqqət yetiririk xəstələrə. Həm çalışıram ki, xəstə yaxınlarına başdan anlatmağa ki, gəlin işimizi belə quraq ki, həm havalı yataqla ya da ki, bəzi şeylər əlimizdə olmur, qidalardır, ya nədir, bir şeylər olmayabilir bəzən əlimizdə. Deyirik ki, gəlin bunu eləyək ki, sonra bizim maliyyətimiz və xəstəyə az zərər vermiş olaq. Həqiqətən də bunu biz baxdığımızda, elədiyimizdə biz xəstələrə az zərər veririk və xəstəxanamıza az zərər gətiririk maliyyə açısından təbii ki. Mənim sunumum bu qədərdir. Təşəkkür edirəm məni dinlədiyiniz üçün. Nəzrin xanım, bəlkə suallarınız Leyla olur doktor, sizə. mən təşəkkür edirəm bütün iştirakçılar adından sizə. Sizi çox zövqlə dinlədik. Çox tamamilə yoğun bakımın içərisindən, tamamilə xəstə başından səslənişinizi duyduq. Ə, Bugün əslində bu mövzuya toxunmaqda bir məqsədim də ondan ibarət idi ki, biz hər zaman özümüz öz aramızda istər öz toplantılarımızda bir çox hallarda, əksər hallarda bizim toplantılarımız və digər mütəxəssislərin də toplantıları öz həmkarları arasında olur. Özümüz deyirik, özümüz dinləyənlər də yenə infeksionistlərdir. Öz həmkarlarımızı, öz ixtisas paylaşdığımız belə deyim, məsləkdaşlarımızdır. Amma burada biz hər zaman fərqindəlik yaratmağa çalışan tərəf və müalicəni idarə etməyə çalışan tərəf qismində çıxış edirik. Lakin bu infeksiyalardan, xüsusilə reanimasiyalarda olan daha üst səviyyə xəstəxanalarda rast gəlinən direnclərdən, bu direnclərin gətirdiyi fəsadlardan əziyyət çəkən daha çox iki qrup var. Bu iki qrup infeksionistlər deyil. Bir xəstələrdir. İkincisi o xəstələrə əmək qoymuş, əmək sərf edən, daim baş ucunda dayanan, çünki istənilən halda əksər hallarda infeksionistlər burada konsultant rolunda oynayırlar. Bəli, bəli. Ə, Lakin birbaşa xəstə sahibləri, xəstələrin əsas həkimləri reanimatoloqlar olur. Və təbii ki, bu reanimatoloqlar bütün sahələrin özündə birləşdirən, yəni bütün xəstələri özündə birləşdirən ixtisas qrupudur. Bir qismi bunların cərrahların payına düşə bilər, bir qismi başqa bir ixtisasın payına düşə bilər ki, sonunda hamısı reanimatoloqların belə deyim önündə toplanmış olur. Və xəstələrlə bərabər reanimatoloqların da böyük əməyi, əziyyəti boşuna çıxmış olur. Bu davamlı rezistant ştamlarla Kesinlikle. yoluxmalar sayəsində. Bir tərəfdən antibiotiklər daim dəyişmək məcburiyyətində qalırlar, daim onları izləmək məcburiyyətində qalırlar. Antibiotiklərin də özünün verdiyi bir zərər olur ki, misal üçün nefrotoksik antibiotiklər istifadə edirlər, kreatinin yüksəlir, bu tərəfdən böyrəyi qorumağa çalışırlar. Antibiotik dəyişmək məcburiyyətində qalırlar. Bu zaman infeksionist bir çətin duruma düşmüş olur. Başqa bir şey istifadə etdiyində
Bu zaman hepatotoksikliyini nəzərə almaq məcburiyyətində qalırıq ki, Bəli, bəli. sonunda yenə də bunlarla belə deyim, mübarizə aparan, bunlarla o sərf etdikləri əmək ikiyə qatılan ixtisas həkimləri reanimatoloqlardır. Bu səbəbdən sizi bugün dinləmək istədik və mən əminəm ki, hər kəs üçün çox faydalı oldu, çox maraqlı oldu. Təkrar təşəkkür edirəm sizə Leyla doktor. E, Baxın mən burada əgər suallar varsa, suallardan səsləndirək. Bol-bol təşəkkür mesajları gəlib. Doktor, oxuya bilirsinizmi bilmirəm. Chat bölməsində. Hər kəs təşəkkür edib. Sunumu paylaşmağınızı rica edənlər var. Yenə təşəkkür mesajları, yenə çox sağ ol yazıları oxuyuruq. Belə çox gözümə bir sual dəymədi. E, Doktor, təşəkkür edirəm bir daha sizə və fürsətdən istifadə eləyib bir neçə məqama vurğulamaq istəyirəm. Bütün iştirakçılar da, yəni iştirakçı səviyyəmizə də 100 təəssüf ki, limitli sayda qoşula bilirik, amma sürekli webinar boyunca biz limiti belə deyim, tam limitlə iştirakçı katılımı var idi. Hətta mesajlar gəlirdi mənə. Bir çox yoldaşlar qatıla bilmədi, amma webinarın video yazısı qeydə alınır. Bunlar da paylaşılacaq hər kəslə. Bir elanı nəzərinizə çatdırmaq istəyirəm ki, bizim cəmiyyətimizin Azərbaycan İnfeksion Xəstəlikləri və Klinik Mikrobiologiya cəmiyyətinə üzvlük bu ildən etibarən başlamışdır. Üzvlük üçün qeydiyyat açıqdır. Qeydiyyatdan keçib üzv ola bilərsiniz və bu günə qədər olan webinarlarımız hər kəsə açıq şəkildə paylaşılırdı. Artıq növbəti ay iyun ayından etibarən planlaşdırdığımız webinarlar sadəcə cəmiyyətə üzv olanlarla paylaşılacaq. Bu səbəbdən hər birinizi üzvlük qeydiyyatından keçməyə dəvət edirəm və eyni zamanda bizim cəmiyyətin bu geridə qoyduğumuz 2 il ərzində müxtəlif miqyaslı toplantıları, görüşləri keçirilmişdir. Onlayn, offlayn formatlarda keçən il böyük bir konfransımız baş tutdu. Və bu ildə ikincisini planlaşdırırıq. İyun ayının 14-ü Radisson İn Oteldə baş tutacaq bu konfrans və bir neçə ay öncə yeni memorandum imzaladığımız Türkiyənin eyni belə deyim, eyni mövzulu cəmiyyəti ilə, klinik cəmiyyəti ilə, dərnəyi ilə birlikdə memorandum imzalanıb aramızda və onlardan da məruzəçilər dəvət olunacaq. Yəni klinik dərnəyinin də idarə heyətindən, üzvlərindən məruzəçilər olacaqdır. Ayın 14-ü baş tutacaq konfransımızda. Orada qeydiyyat açıqdır. Bizim Yarın cəmiyyətin sücəti, səciyyəti yarın. sosial şəbəkələrdəki səhifələrindən izləyə bilərsiniz və qeydiyyatdan keçə bilərsiniz. Hər birinizə qatıldığınız üçün, dinlədiyiniz üçün, səbirlə sonuna qədər gözlədiyiniz üçün təşəkkür edirik. Gecəniz xeyrə qalsın. Sağ olun. Yeriniz xeyrə qalsın. Sağ olun. Sağ olun, çox sağ olun. Çok sağ olun. Sağ olun. Teşekkür ederim. Çok sağ olun, teşekkür ederim. Sağ olun.